Necə gözəl və necə əzəmətli bir binada elə deyilmi? Bu binanın gözəlliyindən nə qədər istəsəz danışmaq olar? Və bu binanın Azərbaycan tarixində oynadığı roldan da ən çox söhbət etmək lazımdır. Nikolay Bayev 1913-cü ildən etibarən o Bakının baş memarıdır və memar kimi onun möhtəşəm işləri var. Sabunçu vağzalının binası və yaxud da Bayev hamamları, Aleksandr Nabirjnaya, bulvarın içərisindən, dənizin içərisində taxta körpüdən düzəldilmiş dəniz hamamı Nikolay Bayevin işlərindən biridir. Musa Nağıyevin şəxsi vəsaiti hesabına Bakının yuxarı məhəllələrindən birində böyük bir ərazidə inşa edilmiş bax bu xəstəxananın binası da Nikolay Bayevin zəhmətinin, fikrinin, təfəkkürünün bir məhsuludur. Üç mərtəbəli yuxarıdan baxdıqda N hərfini xatırladan bir bina həm Musa Nağıyevin soyadındakı N hərfini, həm də Bayevin özünün adında, Nikolay adındakı N hərfini özündə ehtiva edir. Bu bina həm Azərbaycanın tarixində müstəsna rol oynayıb, həm də 20 yanvar hadisələrində yaralıları və xəsarət alan insanlara xeyli xidmət göstərib. Bu, Azərbaycan tarixinin ən səhiyyə tarixinin ən silinməz hadisələrini özündə ehtiva edir. Pəncərələrin altında, üstündə iki pəncərə arasında və bir də yuxarıda karniz altında olan naxışları hədsiz dərəcədə gözəldir. Amma bu binanı ən gözəl edən cəhətlərdən biri onun giriş qapısının ölçüləri və təbii ki, onun yan yörəsində olan o naxışlardır. Təkrarsız naxışlardır. Bu bina, qeyd etdiyim kimi, uzun müddət xəstəxana kimi fəaliyyət göstərib. Son illərdə Səhiyyə Nazirliyi burada yerləşir və Səhiyyə Nazirliyi bu binanı əsaslı olaraq bərpa elədi. Hər bir şeyi olduğu kimi saxlamaq şərti ilə bu bina yenə də öz həyatını yaşamaqda davam edir. Binanın həyətində də çox maraqlı yerlər var. İstərdim Bayevin, Nikolay Bayevin təfəkkürünün məhsulunu həmin orada da sizə müəyyən yerləri göstərim. Nikolay Bayev xəstəxananı çox gözəl layihələndirib. Hər bir şeydən istifadə olunub. Həm şərq memarlıq üslubundan, həm də Avropa memarlıq üslubundan burada çox geniş istifadə olunub və onların vəhdəti çox gözəl bir ansambl təşkil edir. Bunu həmin bu eyvanların timsalında sizə göstərmək istərdim. Sütunlar, sütunların üstündəki həmin tağ formasında olan hissələr, naxışlar, ümumən hədsiz dərəcədə gözəl və vahid bir ansambl təşkil etməsinə xidmət göstərir. Bayev buranı inşa edərkən müəyyən üslublardan da istifadə edib. Qeyd etdiyim kimi, xəstəxananın forması kiril hərfi olan N hərfini xatırladır. Bizim H hərfini xatırladan üslubda inşa olub. Ortası, bax, bu hissəyə təsadüf edir. Gördüyünüz iki mərtəbə bir zamanlar xəstəxananın əməliyyat şöbəsi olub. Deyilənlərə görə onun elə qurulub ki, işıqlanması mükəmməl olub. Və bir də günlərimizə qədər gəlib çatan bax bu daş hovuz. Xəstəxananın həyətində olan bu hovuz xəstələrə xoş əhval ruhiyə bəxş etmək üçün nəzərdə tutulmuşdur. Bu da memarın özünün gözəl və çox incə qəlbli olmasından zənnimcə irəli gələn xüsusiyyətdir.
Nizami Müzeyi, ondan əvvəl Metropol Mehmanxanası, lap əvvəl isə bir mərtəbədən ibarət karvansara haqqında sizə məlumat vermişdik və bu karvansaranın müəllifinin görkəmli Azərbaycan memarı Qasım bəy Hacıbabayov olması haqqında sizə məlumat vermişdik. 1915-ci ildə Aleksandr Nikitin adında məşhur memar həmin o bir mərtəbəli karvansaranı iki mərtəbəli Metropol Mehmanxanasına çevirdi. Bəs kimdir Aleksandr Nikitin? Hal-hazırda Yusuf Məmmədəliyev küçəsindəyik və bu küçə bir zamanlar Politseyskaya küçəsi adlandırılırdı. Politseyskaya 19 ünvanında Zeynal bəy Səlimxanovun mülkü məhz Aleksandr Nikitinin zehninin məhsuludur. Budur həmin o bina. Görün, nə dərəcədə gözəl və hədsiz dərəcədə yaraşıqlı bir binadır. Bu binanın qarşısından bəlkə dəfələrlə keçmişik. Onun bir tərəfi keçmiş parapet indiki kitab pasajının yanına gəlib çıxır. Bu küçə sizə yaxşı tanış olmalıdır və bu küçədə yuxarıdan ikinci mülk, bu əzəmətli 4 mərtəbəli mülk 1913-14-cü illərdə inşa edilib. Qeyd etdiyim kimi onun müəllifi Aleksandr Nikitindir. İlk olaraq giriş qapısı, giriş qapısının üstündə Z və S Zeynal bəy Səlimxanov sözlərinin həkk olunduğu iki hərfə diqqət yetirin. Və daha sonra həmin o aramla düz yuxarı 4-cü mərtəbəyə qədər qalxın. Nə görəcəksiniz? Qeyri-standart formada, tam silindrik deyil, bir qədər qeyri-standart formada olan hər tərəfdən iki sütun, sütunların yaxınlığındakı naxışlar, daha sonra pəncərələr və pəncərələrin özünə məxsus bir quruluşu. Lap yuxarıda isə, sütunlardan yuxarıda isə daşdan yonulma, hədsiz dərəcədə gözəl nəfis naxışlar və bir də yuxarıda mifik varlıqları xatırladan bir skulptura. Daha sonra bu binada şəbənd elementindən, Azərbaycan milli arxitektura elementi olan şəbənddən hər iki tərəfdə geniş istifadə olunub. Diqqət yetirin. İkinci, üçüncü mərtəbələrin şəbəndləri nə dərəcədə gözəldir və nəfisdir. Və onların yan tərəfində olan havanı sərin etmək üçün olan xüsusi nəfəsliklər burada da öz əksini tapıb. Havanın nə cür isti olduğu bir şəraitdə həmin o yandakı nəfəsliyi açsaz, hökmən evə sərin bir meh daxil olacaq. Binada İkinci mərtəbə ilə üçüncü mərtəbənin arasında olan o əklil, daşdan yonulma əklil elementi məni hədsiz dərəcədə valeh edir. Ümumən belə söyləmək istərdim ki, Bakıda olan ən gözəl binalardan birinin qarşısında Zeynal bəy Səlimxanov Azərbaycanın tanınmış mesenatlarından biri olub və onun Aleksandr Nikitinə sifariş
verdiği bu bina həqiqətən Azərbaycanın və Bakının arxitektura incisidir. Ümumən biz belə gözəl binalar haqqında çox danışırıq və ən gözəl cəhət ondan ibarətdir ki, bu binaların biri digərini tamamlamır. Sirdaş sizi Bakı memarları ilə tanış etməkdə davam edir. İvan Vasilyeviç Edel onun adına bir sıra gözəl mülklərin inşası zamanı rast gələ bilərsiniz. Bu sənədlər yaxşı ki var və qeyd etdiyimiz kitabda onlar haqqında daha ətraflı məlumatlar əldə etmək olar. Söhbət Şamil Fətullayevin kitabından gedir. Zabitlər evi tarixi bir binadır. Musa Nağıyevə məxsus olan bu bina 1890-cı ildə İctimai Təşkilatın qış klubu kimi açılıb və yaxud başqa bir mülkün adını çəkmək istərdim. Sahil metrosu ilə üzbəüz bir nömrəli poliklinikanın binası. O da Edel'in inşa etdirdiyi məşhur mülklərdəndir. Amma bugün biz sizə Axundov bağının yanındakı keçmiş Arlovskaya, sonraki dövrlərdə müqtədir, indi Səid Rüstəmov küçəsində yerləşən məşhur Bakı milyonçusu Mitrofanovun gözəl mülkü haqqında danışmaq istərdik. Edel bu binanı 4 il ərzində inşa edib və binanın giriş qapılarının üzərində tarix də var. Biz həmin tarixi sizə göstərəcək. Amma diqqət yetirin, bu bina bir qədər fərqli üslubda inşa edilib. Pravoslav olan Mitrofanovun sifarişinə əsasən memar Edel bu binanın üzərində müsəlman kanonlarına zidd ola biləcək bir çox skulpturalardan istifadə edib. Hətta buradakı canlılar mifikdən də bir qədər fərqlənir. Məsələn, şir başının üstündə olan qoç buynuzlarına diqqət yetirin. Başqa heç bir yerdə siz belə fiqurlara rast gəlməzsiniz. Və yaxud insan fiqurları, insan başları, onların baxışları nə dərəcədə zabitəlidir, qəzəblidir. İzah edə bilmirəm belə nə ilə əlamətdardır və nə ilə əlaqədardır bütün bunlar. Amma bu, bütün dünya arxitekturasında qəbul olunmuş qaydalar və kanonlardır. Edel bu binanı xüsusi bir məhəbbətlə layihələndirib və binaya bəlkə dəqiqələrlə, bəlkə saatlarla kənardan dayanıb tamaşa etmək mümkündür. Qapılar, pəncərələr, daş üzərində yonmalar, milliyyətçə alman olan İvan Vasilyeviç Edel'in Azərbaycanlı ustalara, daş yonan ustalara verdiyi sifarişlər mükəmməlcəsinə yerinə yetirilib. Siz bu binada bir çox əvvəllər görmədiyiniz və diqqət yetirmədiyiniz xüsusiyyətlərə rast gələcəksiniz. Yetər ki, sadəcə olaraq ayaq saxlayasınız və baxasınız və bu baxmaqdan doymayasınız. Mən isə bu yeri tərk edərək onun giriş qapıları ilə sizi tanış etmək istərdim. Yeri gəlmişkən, 3 giriş qapısından ikisinin üstündə M hərfinə, Mitrofanov baş hərfinə rast gələ biləcəksiniz.